Salam, hörmətli futbol həvəskarları. FX gündəyi futbol xəbərlərinin növbəti buraxılışı efirdədir. Bugünün anonsu ilə tanış olaq. Azərbaycan Premier Ligası bərpa olunur. Rusiya çempionatının bərpa tarixi açıqlandı. Mourinho Premier Liganın bərpa olunmasının əleyhdarlarını tənqid etdi. Bu və ya digər xəbərlərlə daha yaxından tanış olun. Türkiye'nin Erzurumspor klubunun əsas heyətində çıxış edən 4 futbolçunun koronavirusa yoluxduğu müəyyənləşib. Habertürk'ün məlumatına göre futbolçulardan başka texniki heyət üzvlərindən daha 7 nəfərin COVID-19 testi müsbət çıxıb. Klub prezidenti Hüseyin Üneş bildirib ki, səhhətindən şübhələndikləri daha 12 nəfər təkrar testdən keçmək üçün xəstəxanaya göndərilib. Qeyd edək ki, Qarabağ klubunun sabiq qapçısı İbrahim Şehit hazırda Türkiyənin Erzurumspor klubunda çıxış edir. Azərbaycan Premier Ligasında bu mövsüm bərpasına qərar verilib. Milli Az Qolazəsində də xəbər verir ki, 2019-20 mövsümünün mayın sonu ən gecə iyunun əvvəli bərpası nəzərdə tutulur. Rəsmi qərarın dünən Klublar Komitəsinin video konferans formatında iclasından sonra verildiyi qeyd olunur. Premier Liga təmsilçilərinin isə sabahdan yenidən məşqlərə başlayacağı gözlənilir. Qeyd edək ki, Premier Liganın maçları koronavirus səbəbindən təxirə salınıb. Liverpool Salzburg'un futbolcu Dominik Soboslay'ı transfer etmək istəyir. Milli Az maç sırasında da xəbər verir ki, Qırmızılar 19 yaşı yarım müdafiəsini transfer dövründə heyətinə qatmaqda maraqlıdır. Macaristan millisi üzvünün qiyməti 29 milyon avrodur. Liverpool'a yanaşı Arsenal ve Borussia'nın da futbolcuya maraqlandığı bildirilir. Qeyd edək ki, Soboslay 2018-ci ildə Salzburg'un əsas heyətində oynayır. O cari mövsüm 17 maçda 2 gol vurub. Türkiye'nin Beşiktaş klubunun daha 8 üzvü koronavirusa yoluxub. Inter az xəbər verir ki, mayın 13-də klubun bazasında bütün futbolçular, texniki heyət və bazada çalışanlardan nümunə götürülüb. Onlardan 8-inin nəticəsi müsbət olub. Koronavirusa yoluxan şəxslərin adları açıqlanmayıb və hər birinin müalicəsinə başlanılıb. Qeyd edək ki, daha öncə Beşiktaşın 2 üzvü koronavirusa yoluxub. Türkiyə Süper Liqasının iyunun 13-də bərpa olunacağı açıqlanıb. Juventusun məşqçilər korpusunda dəyişiklik olub. Milli Az Apasport Azəsində də xəbər verir ki, baş məşqçi Maurizio Sarri'nin köməkçilərindən olan Andrea Barzagli postundan ayrılıb. Bu barədə 39 yaşlı mütəxəssis özü məlumat verib. Ötən ilin yayında məhz Turin klubunun heyətində futbolcu karyerasını başa vuraraq məşqçi kimi fəaliyyətə başlayan Barzagli yeni işində heç bir ildə qalmayıb. İtaliya millisinin keçmiş üzvü ayrılığını ailəsindən daha çox vaxt ayırmaq istəməsi ilə əlaqələndirib. Qeyd edək ki, Dünya Çempionatı 2006-nın qalibi olan Andrea Barzagli 2011-2019-cu illərdə formasını geyindiyi Juventusla 7 dəfə A seriyasını qazanıb. Atletikanın cinah müdafiəçisi Renan Lodi növbəti və koronavirus testindən keçib. Milli Az Fanat Azəsində xəbər verir ki, Lodi'nin analiz nəticəsi mənfi olub. 22 yaşlı futbolcu bu gündə məşqlərə qayıda bilər. Lodi Atletikada koronavirusa yoluxan yeganə heyət üzvü idi. Braziliyalı oyuncu xəstəliyi simptomsuz keçirib. Bu həftə ərzində verdiyi hər iki testin nəticəsi negativ olan Lodi də antitel aşkarlanıb. La Liga'nın 20 iyunda bərpa ediləcəyi gözlənilir. 27 turdan sonra Atletico turnir cədvəlinin 6-cı pilləsində qərarlaşıb. Futbol üzrə Almanya Bundesligası koronavirus pandemiyası ilə bağlı 2 aylık fasilədən sonra bərpa olunur. Oxu az xəbər verir ki, sabah Almanya'da 26-cı turun oyunları keçiriləcək. Oyunlar 16-18 may tarixlərində boş tribunalar önündə baş tutacaq. Qeyd edək ki, martın 13-də koronavirus səbəbindən dayandırılan Almanya Bundesligasının turnir cədvəlində hazırda Bayern 55 xalla 1-ci, Dortmund Borussiyası 51 xalla 2-ci, Leipzig isə 50 xalla 3-cü yerdədir. Futbol üzrə Rusiya Premier Ligası iyunun 21-də bərpa olunacaq. Bu barədə Rusiya Futbol İttifaqının icraiyyə komitəsi qərar qəbul edib. Çempionata mübarizə aparan klublara hər qarşılaşmada 5 əvəz etmə imkanı veriləcək. Bundan əlavə ölkənin 1-ci və 2-ci ligasının isə 17 mart tarixinə olan nəticələrə uyğun şəkildə sonlandırılması qərarı alınıb. Rusiyanın Lokomotiv klubunda baş məşqçi dəyişikliyi olub. Sport Arena az xəbər verir ki, Moskva təmsilçisi Yuri Semin də yollarını ayırmağa qərar verib. Bu barədə paytaxt klubuna rəsmi saytı məlumat yayıb. Artıq Lokomotivin yeni baş məşqçisi də məlumdur.
Klubun idarə heyəti Xiomini Marko Nikovicdə əvəz edib. Onunla müqavilənin müddəti açıqlanmayıb. Serbiyalı məşqçinin işinə gələn ayın iyunun 1-də etibarən başlayacağı diqqətə çatdırılıb. Qeyd edək ki, 40 yaşlı Nikovic məşqçilik karyerası ərzində daha çox öz ölkəsinin klublarında çalışıb. O, Sloveniyada Olimpiya və Macaristanda Fehervar klubunun baş məşqçisi olub. Sonda onu xatırlatmaq istərdim ki, 2016-cı ildən Lokomotiv rəhbərliyi edən Yuri Xiomi 2013-14 mövsümdə Qəbələnin də baş məşqçisi olub. Portuqaliyalı bəzi həmkarlarının yaxın gələcəkdə mövsümü bərpa etmək istəməməsinə kəskin reaksiya göstərib. İngiltərədə Jose Mourinho'da qatıldığı Liga Məşqçilər Birliyi üzvlərinin video konferansı keçirilib. Portuqaliyalı Premier Liqada mövsümün erkən başlanmasına sadiqdir. Ancaq onun bəzi həmkarları başqa fikirdədilər. Mourinho yaxın gələcəkdə çempionatı bərpa etmək ideyasının əhdiyarlarını tənqid edib. Bugünlük bu qədər, xoş istirahatlar. Allah amanında.